Onlar da ora kamera yerleştiriblər, səslən kamera. Araldan 2-3 kilometr araldan adam gələndə səslə kamera məlumat ötürür. Həmən o posta ki, yəni adam gəlir. Onların komandiri qaldı orada. Həmən o əsgərə Nivea mindi, qaçdı komandirəni atdılar orada. Komandir başladı taxıllığın içindən qaçmağa. Silahını tulladı, hətta ki möhkəm qaçsın. Yükünü də tulladı ki möhkəm qaçsın bizdən. Pəncərədən içəri saldılar, top atdılar, düşdü pəncərədən içəri. Komandir, yəni duman qarışdı. Komandir həmən top atmışdı bayraq, qapıdan bayraq atmışdı. Sağ dizimdən mən qəlipə girdi. Sağ dizimin sümi hissəsindən biraz qəlipə girdi. Bir də sol sağ gözümə torpaq doldu. Həmən o 5-ci qrupun içindən komandir. Komandir bizə rasiyadan məlumat keçdi ki, bəs burada zastava var, köməyə gəlin. Qrupa ayrıldıq. Qrupa ayrılan sonra bir qrup sağdan, bir qrup soldan getdik. Mən Şahbazov Vüsal İlqaroğlu, Sabirabad rayonu Nəsim kəndində anadan olmuşam. Orta məktəbi orada bitirmişəm. Və idmanla məşğul idim. Qardaşım mən kimi, atam bizi idmana qoymuşdu. Yəni orta məktəbi bitirəndən sonra biz Sumqayıt şəhərinə köçdük. Orada yaşamağa davam elədik. 2012-ci oktyabr ayında hərbi xidmətə çağırıldım. Daxili qoşunların xüsusi təyinatçısına emsal hərbi hissədə xidmət elədim. Xidməti qutarandan sonra təxris olundum, idmana davam elədim. Elə hərbi xidmətdə də idmanla məşğul idim, yəni davam edirdim. Komandirlər sağ olsun, şərait yaradırlar bizə. Mülki həyatda idmana davam elədim. 2 il sonra 2016-cı ildə daxili qoşunların xüsusi təyinatçısı hərbi xidmətinə təzədən çağırıldım və orada emsali hərbi hissədə xidmət elədim. 5 il ərzində orada xidmət elədim. 5 il ərzində bizə 052-dən kəşfiyyat bölməsindən bizə seçim gəldi. 150 nəfərin içindən 36 nəfər adam seçildi. Onda biri mən oldum və biz kurslara qatıldıq. 052 ilə bir yerdə kəşfiyyatdan kurslara qatıldıq. Təlimlər keçdi, kurslar keçdi. Yəni onlar bizə hər şeyi öyrətdilər. Sentyabr ayının 27-si tezdən səhər saat 6-da başladıq hücuma. Düşmən təxribata davam elədi, bizə hücuma başladıq. Onlara qarşı göstərdi və müharibə başladı orada, əməliyyat başladı. Müharibə başladı, biz başladıq hücum eləməyə, onlar bizə atırdı, biz də onlara atırdıq. Orada güclü müharibə getdi, yəni Kəlbəcər yüksəkliyi bir yerdir, deyən Murovdur da. Ona görə yəni orada biraz müharibə güclü getdi. Bizim pexota biraz irəlilədi, sol tərəfdən irəlilədi, dumanla düşmənin içinə girmişdi şey artıq. Sol tərəfdən yoluna gedirdi düşmənin içinə. Bizim komandir əmr verdi bizə ki, Marubabayev əmr verdi ki, bəs biz sağ tərəfdən hərəkət edib onlara yəni ki, köməli göstərməliyik onların, düşmənin başqa postlarını almalıyıq. Səhər saat 6 idi, biz hərəkət eləyəndə bizi minamiyyatla vurdular. Minamiyyatın səsi gələndə biz daşın dalında özüm mövqeyimizi aldıq. Gəldi minamiyyat düşdü bizim böyrümüzə. Böyrümüzə düşəndə mən yaralandım. Sağ dizimdən mən qəlipə girdi. Sağ dizimin sümi hissəsindən biraz qəlipə girdi. Bir də sağ gözümə torpaq doldu. Daşlar doldu gözümə. Orada mən dedim ki, yaralanmışam. Abratla məni qaytardılar dala. Bəs həmən o dağı biraz qaytdıq dala. Tibbi həkim maşın gəldi. Santarika gəldi. O şim sarıdı məni orada. Bəs dizimi sarıdı, gözümə dərman çevirdi, gözümü dərman tökdü, həmən o torpaq təmizlədi, hava işıqlaşırdı, səhər saat 7 olardı, duman gəlirdi, ora güclü dumandı. Duman gəlirdi, məni qospital aparmaq istədilər, mən getmədim. Çünki mən döyüşmək istəyirdim, mən uşaqlardan ayrı qala bilmirdim, mən öyrəşmişdim uşaqlar ki, onlarla bir yerdə hərəkət edeyim. Komandir də məni qospitala göndərmək istəyirdi ki, gedin müalicə al, sağalından sonra qayıdarsan, mən yenə də getmədim. Həmən yaralı başladım döyüşə davam eləməyə, qoşuldum. Komandir də öz sağ olun, bildirdi mənə ki, yəni, təşəkkür edəm ki, yəni, belə ki, yaralı döyüşə qatılırsan. Gecə saat 6-ın yarısı idi, hava yücəyi biraz atılafa sonundu, dumanda biz hərəkət elədik. Hərəkət elədik, həmən istiqamətdən yenə oranı keçmək mümkün deyildi. Düşmən ən çətin postu, ağır postu oraydı, çünki 30 ildə onlar orada yerləşiblər. Biz abratın geri qayıtdıq, bəs xəritədə planla hərəkət elədik, 20 km düşmənin arxasından fırlandıq. 20 km düşmənin arxasından fırlandıqdan sonra biz ancaq dağla hərəkət elədik. Dumanla hərəkət eləyirdik, düşmən görmürdü bizi. Getdik və bizim o pexotaya çatdıq, hansı ki əsgəri bölüm pexotasına çatdıq, bunları qaytardıq dala. O vəziyyətdən çıxatdıq, biz özümüz postla aldıq, gözlədik orada. Pexota təzdən gəldi, biz yerləşdirdik pexotanı ora,
davam elədi başqa istiqamətə, başqa postları almağa. 3 dənə orada çətin post var idi. 3 dənə çətin postu 14 saat yol getdi postu almağa. Gecə gündüz yol getdi, 14 saatda getdi çatdıq biz ora. Və tezdən dumanda əməliyyat keçdi o postu almağa. Posta ilk girən özüm idim ki, yəni məndə avtomat var ki, hansı ki qaz atır. Qaz atır düşməni canlı tutmağa da, canlı məhv eləməyə. Posta girirdim, qazı atırdım həmən o qazı, göz yaşarıcı qazı nəfəsiz adı tutur. Onlar ki, götürək də canlı götürək onları, yəni bizə lazım olur. Girirdim canlı qaz onları, atandan sonra çəkilirdim arxaya, sonra yoldaşlarla bir yerdə girirdik onları. 3 dənə posta alandan sonra gözlüyürdük, pexota gəlirdi, pexotan yerləşdirdi, yerəlirdi qabağa. Yəni Kəlbəcədə belə bir müharibə getdi. Sonra bizə komandirdən əmir gəldi. Əmir gəldi ki, Füzuli əməliyyatına getməliyiz. Füzuli alınmalıdır. Biz təzədən qayıtdıq dala, bizdə yəni maşın işləmir, ancaq bizdə ancaq piyada olur. Biz qayıtdıq dala, yəni Füzuli istiqamətinə. Füzuli istiqamətinə getdik, onunla ekiprovka hazırlaşdıq. Biz əlavə yükümüzü götürdük, hazırlaşdıq. Bəs Füzuliyə davam edək əməliyyata. Füzulidə başladıq rayonlardan, kətlərdən Füzulinin almağa. Yəni düşmən bizi görürdü, biraz atışırdı, atışandan sonra atıb qaçırdı. Yəni qorxurdu, həqiqədən də bu yaşmanı görəndə, xüsusi təyinatları görəndə düşmən qorxurdu. Yəni bizi artıq düşmən əvvəlcədən tanıyırdı. Düzdür, biz onlara imkan vermirdi qaçmaq olan hərbiçilərlə. Yenə də yəni qaçan qaçırdı, yəni tuturduq onları. Çalışırdı ki, onları diri tutaq, məlumat alaq onlardan. Əsir kimi götürək onları, yəni götürürdük, yəni çox əsirimiz var. Biz başladıq Füzulinin kəndlərindən başladıq kəndləri ala-ala biz alırdıq, pexotan gözləyirdi, məlumat verdi ki, filan kəndi almışıq. Pexota gəlib yerləşirdi ora, biz irəliyirdik, obsi kəndi almağa davam edirdik. Onlar o həmən yerləri əkmişdilər, elə bir ki, taxıl əkirlər, nə bilim, buğda əkirlər, müxtəlif şeylər əkirlər, üzüm əkirlər. Həmən o Füzulinin o yüksəkliyə çatmamışdıq, yolla hərəkət edirdik. Həmən o taxıllıqdan çıxmışdıq, yolla hərəkət edirdik. Qabaqdan 7-ci adam mən idim. Və biz gedə-gedə yüksəliyə sağa-sola baxırdıq ki, hündür yüksəliyə yuxarıdan erməni bizim müşahidə eləməsin. Eləsə də biz onu görə bilək. Yolla hərəkət edəndə gördüm ki, sol tərəfdən 3 nəfər adam baxır. Bizə 3 nəfər adam müşahidə edir, sol tərəfdən hündür yüksəliyi var idi. Və mən məlumat ötürdüm qabağa ki, komandir, qabaqdan bizə 3 nəfər baxır bizə. Komandir baxdı, gördü ki, həqiqətən 3 nəfər var, bizim içimizdə snayperçi var. Snayper baxdı, dedi ki, erməniyə oxşuyur da, yəni bu ermənidir. Sağ tərəfdə aşağıda dərə kimi yer var idi, biz yerləşdik ora. Bizim tabor yerləşdi orada. Komandir 5-ci qrupdan 5 nəfər adam ayırdı ki, yəni gedin, müşahidə edin ki, kimdir o. 5-ci qrup getdi, 5 nəfər onlardan getdi, gördü ki, ermənidir. Ermənidir, qaçdılar təpənin arxasına. Bunların təpənin arxasında böyük bir zastavası var idi. Halbuki biz onu görməmişdik. Həmən zastavanın üstündən gedirdi yolla. Bunlar həmən o 3 nəfər erməni qaçıb həmən zastavaya məlumat verdi ki, yaşma gəlir. Spetsnaz gəlir də, yəni girib bizim içimizə artıq çatır. Həmən o 5-ci qrupun içindən komandir. Komandir bizə rasiyayla məlumat keçdi ki, bəs burada zastava var, köməyə gəlin. Biz 3-cü qrupdan 8 nəfər adam ayrıldıq. 8 nəfər adam ayırdı komandir, olanla biri mən oldum. Biz hərəkət elədik 5-ci qrupa köməyə getməyə. Artıq yolun yarısının üzrə qalxmışdı yuxarı, atışma başladı. Həmən 5-ci qrup biz ora çatınca atışmaya qarşılıq verdi. Onlar aşağıdadır, bir yüksəklikdədir. Üzrə biz ora çatanda qızğın döyüş başladı orada. Həmən zastava üzrə çatanda gördüm ki, zastavada hardasa bir 80-70 nəfər adam var orada. 5 nəfər 5-ci qrupdan idi. 3 nəfər, 8 nəfər 3-cü qrupdan idi, biz idik. 8 nəfər başladı bunlardan atışmağa. Həmən o bizim qalan taborun yarısı da həmən o yüksəliyi əhatə almışdı. Müşahidə edir ki, arxadan, sağdan, soldan düşmən gəlməsin. Biz yuxarıda bunlardan atışdıq. Atışandan sonra qrupa ayrıldıq. Qrupa ayrılan sonra bir qrup sağdan, bir qrup soldan getdik. Bir qrupdan yuxarıdan bunların başını qatdıq. Bunlar ancaq hava qaralandan sonra bunlar ancaq yuxarı atırdılar. Artıq biz onların yarısını qırmışdıq həmən posta. Yarısını qırmışdıq. Biz ecəyi soldan hərəkət elədik, gəldik çatdıq bunların soluna. Halbuki keçdik bunların arxasına, bunlar görmürlər bizi. Bizim bir qrupda sağdan girmişdi.
Bizim bir grup sağdan, biz soldan girəndə bunları arxadan da başladıq bunları qırmağa. Həmən o hardasa 70-80 nəfəri biz orada həmən o 2 dənə qrup biz, yəni onları orada məhv elədik. Həmən o postu götürdük. Hava qaralmışdı. Postu götürəndən sonra orada bir şəhidimiz oldu, bir yaralımız oldu. Bu olmalıdır, döyüşdür. Döyüşdə şəhid olur, yaralı da olur. Bir şəhidimiz oldu, bir yaralımız oldu orada. Yəni o boyda zastavanı qırdıq. Biz həmən o zastavanı postu götürdük, təhvil götürdük, qənimətləri götürdük. Orada tanklar var idi, maşınlar var idi, minamiyotlar var idi, toplar var idi. Biz onu götürəndən sonra yuxarı məlumat ötürdük komandirimiz ki, bəs postu götürmüşük. Postu götürmüşük, bəs təhvil vermək lazımdır. Gözlədik, komandirimiz də gəldi, düşdü aşağı. Yaralımızı, şəhidlərimizi təhvil göndərdik, təxliyə gəldi, apardı. Biz posta gözlədik. Bir gün həmən posta gözlədik, pexota gəldi. Pexota gəldi, pexotanı yerləşdirdik ora. Biz başladıq irəli davam etməyə döyüşə. Biz Füzulinin şəhərinə girəcəyik. İki qrup ayrıldıq biz. Əməliyyata yüksəklik bir yer var idi. Füzulinin şəhərində yüksəklik bir yer var. Ermənin əsas postu oradır. Əsas onlar da ora kamera yerləşdiriblər, səslə kamera. Aralıdan 2-3 kilometr aralıdan adam gələndə səslə kamera məlumat ötürür həmən o posta ki, yəni adam gəlir. Bizim elə bir ki, pexotanın yarısı girmişdi şəhərə ki, hansı şəhərə döyüşməyə, biz soldan hərəkət edəcək, həmən yüksəkliyi tutaq ki, bizim öz uşaqlarımızı qoruyaq, orada erməni vurmasın. Biz həmən o yüksəkliyə çatanda Füzulinin ən əsas yolu oradan keçir. Çünki erməni oradan hərəkət edir. Oradan təminatı oradan gətirir, aparır, yəni o postlara da. Halbuki biz o yollara pusuq qurmalıyıq. Biz o yola çatanda gördük ki, bir ağ niva gəlir. Ağ niva gəlir, bildik ki, bunların komandiri nivasıdır. Yəni, gəldi, bizi haradasa bir 300 metr aralıdan görəndə saxladı. Aralıdan görəndə saxladı, hərbi 4 dənə hərbici düşdü içindən. Baxdı bizə, baxdı, onlar şoka düşmüşdü ki, yəni biz girmişik bunların içində də, yəni qorxusuz, açıq gəlib girmişik bulandısa, bunların heç sənə xəbəri yoxdur. Postların da xəbəri yoxdur. Artıq biz onların içindəyik, onlar bizi 300 metrədən gördü, düşdü maşından, baxdadı. Biz dedik ki, yəni gəlin də, narahat olmayın, yəni bizim içimizdə, yəni erməni dilini bilən uşaqlar var, köhnədən işləyən uşaqlar var, indi mən təzə işləyirəm, deyən, çox bilmirəm. Yəni, bunlar erməni dində dedi ki, yəni, gəlin, yaxına gəlin, narahat olmayın. Bunlar bilmirdi, yəni tanımırdılar bizi. Yəni, sonradan da gördülər ki, bunlar yaşmadı, spetsnazı gəlib girib bizim içimizə. Onların komandiri qaldı orada, həmən o əsgərə Niva mindi, qaçdı komandirəni atdılar oradan. Yəni, bunlar elə bir qorxaq millətdir. Qaçanda düz imkan vermədi qaçmağa, yenə də biz vurduq onları. Komandirinlə vurduq, komandir başladı taxıllığın içində qaçmağa, silahını tulladı, hətta ki, möhkəm qaçsın, yükünü də tulladı ki, möhkəm qaçsın bizdən. Özü öz postunu atıb qaçırdı. Biz komandirinə vurduq, Nivanı vurduq, saxladıq. Bir qrup bizdən həmən yolda pusu qurdu, gözlədi. Ki, gələn gedən maşınları pusu qursun da, yəni orada. Təminatın zadını hamısını saxlasın orada. Biz həmən o yüksəliyi davam elədik qalxmağa. Davam elədik qalxmağa, yüksəliyin yarısını ücə qalxmışdıq. Biz həmən yüksəliyi tam ücə qalxıb, ücə az qalmışdıq ki, 50 metrə çatmağa gördük ki, yəni canlı kamera işləyir orada. Onlar günəş şüası ilə qurmuşlar ora bənəsə aparat kimi, həmən o şüaya ötürürdü, tok ötürürdü ora. Həmən o aparat gördük səsinə. Bizim içimizdə bir qardaş vardı, sağ olsun, ən qabaqda gedən o qardaşımızdır. Pıçakov Sehran. Pıçakov Sehran getdi, həmən o şunuru kəsdi. Halbuki ona ötürən şunuru kəsdi, kamera dayandı. Kamera dayandan sonra qalxdıq həmən o yüksəkliyə. Həmən o yüksəkliyə bir dənə kilsə kimi yer vardı. Qədimdən tikilən bir yer idi, abidə idi. Həmən o yüksəkliyi biz başladı qoruyub saxlamağa ki, halbuki o biz o həmən o şəhəri almağa. Şəhərcə asan dostuna, yəni o yüksəkliyi qoruyub saxlamalı idik. Biz Füzulinin ən əsas yeri oradır da, yəni yüksəkliyidir. Biz oranı qoruyub saxladıq. 5 gün qaldıq biz orada. 5 gün qaldıq orada, özümüzə səngər qurub qalmışdıq orada. Bir gün günorta idi, yatmışdı səngərinçinə, yəni səngərinçinə görüntü verməmək üçün qalmışdı orada. Mənim komandirim var, Camalı Şahin, baş leytenant. Mənə kursları çox yaxşı keçib, həmən komandir, yəni çox sağ olsun. Yəni, mənə dedi ki, Şahbazov, get kilsənin arxasını müşahidə elə ki, yəni kim gəlir, kim gedir də, yəni ermənilər, yəni ola bilsin kəşfə diviziya qrupu gələ bilər. Durdum kaskanı geyindim, bura jileti geyindim, silahımı götürdüm.
Və keçdim kilsənin arxasına. Həmən mən ora çatanda müşahidə eləməyi minamiyyatdan həmən kilsəni vurdular, mənim yanıma düşdü. Prosto divarın yanındaydı, mən qəlbəsi tutmadı. Məni Allah baxdı, qəlbəsi tutmadı. Onun səsi mənim qulağımı batırdı. Yəni səs qulağımı batırdı, yıxıldım yerə. Tutursan, möhkəm qışqırırsan, ağzıyla burnunu tutursan, möhkəm qulaqların açılır. Möhkəm qışqırdım, qulaqlarım açıldı. Bizdən yani minamiyot yanımıza düşəndə vurulanda eləyəndə uşaqlar aralandı, deyirəm salam açıldı mı? Yəni səs versənsə deməli salam açıldı mı? Düzdür, biraz zədələnmişdim, zədələnmişdim. Ancaq ki dedim uşaqlar ki salam açsın da, qoy heç kim gəlməsin də. Yəni ola bilsin ki ikinci minamiyot atanda uşaqlara heç nə olmasın. Elə qalxdım ayağa, üstümü başımı təmizlədim ki müşahidə edeyim. Mənim səngəlimi vurdular. Halbuki çıxdığım səngəli vurdular. Səngəlim partladı. 5 müşahım zadım da onun içindəydi. Səngəlim partladı. Səngəlim partladı. Sonra başladı uşaqların səngəlini vurmağa. Mən kilsənin böyründə idim. Uşaqların səngəlini vurmağa. Həmən o minamiyotun vannası uşaqları vurdu səngəlin içində. Düşdülər, vannaya düşdülər. Gördüm uşaqlar bir-bir çıxdılar səngəldən toz torpağın içində. Birinin gözü çıxmışdı, birinin ağzından qan gəlirdi, birinin qulağı partlamışdı. Bəs mənim qışdı Şapozov, qalan uşaqları kömək elə, içimizdə bir dənə salamat qalan sənsən. Bunları gətirdim, daşıdım, yığdım kilsənin içinə. Getdim ki, bəs uşağımızın biri qalıb səngənin içində, torpaq tökülüb üstünə. Bir dənə sifəti görsənir, ağzından qan gəlir. Əlim attım, çıxartdım onu, attım çinimə, qaçdım kilsənin içinə. Kilsənin içinə qaçandan sonra bunları yığdım kilsənin içinə. Həmən ora iki qrup çıxmışdıq. Həmən obsu qrupda bizdən sonra çıxmışdı, yerləşmişdi həmən o yüksəkliyi də səngəl qazıb. O qrupa hələ heç nə olmamışdı. Bizim qrupun yerin vurdu. Onları kilsənin yerləşdirdim. Yaralıları biraz tibbi müayinə göstərdim orada. Həmən o komandırımız otmuşdu pəncərənin ağzında. Arxada pəncərə açıq idi. Camalı Şahin. Pəncərədən içəri saldılar. Top atdı, düşdü pəncərədən içəri. Komandir, yəni duman qarışdı, komandir həmən top atmışdı bayraq, qapıdan bayraq atmışdı. Heç biz görmədik. Hələ hamımız o kilsədən çıxdıq, kilsənin sol tərəfinə. Bizdə iki dənə komandir oldu bir qrupda. Komandir dedi ki, bəs Camalı Şahin anı, dedim ki, bəs içəridə top düşdü yanına. Dedi, get gətir. Mən onların içindən bir dənə salamat qalan mən idim. Dedi, get gətir. Getdim, girdim kilsənin içindən toz torpaq idi. Baxdım ki, yəni salamatçılıqdan, yəni heç kim yoxdur da, yəni tikəsi yoxdursa, deməli bu salamatçı hardadırsa. Həmən obsu qrup gəlib onu götürmüşdü, bizimki hansı obsu qrup götürmüşdü, aparmış səngəlin içinə. Komandiri vanna vurmuşdu, biraz şok vəziyyətində idi, ona görə yəni danışa bilmirdi. Gəldim ki, bəs komandiri yoxdur, xəbərimiz yoxdur ki, obsu qrup aparıb. Bu qrupu gətdim, yüksəliyin bərbaşında ermənilərin köhnə səngəli var idi. Səngəlin içindən qrupu yerləşdirdim, biraz yer elədim, qaldılar orada. Yaralılara ilk tibbi müayinə göstərdik, həmən səngənin içində də yaralarını təmizlədik, sıxarılıq elədik. Qasımov Şəhriyar dayı bizdə tibbə də baxırdı, yəni o da köməkli elədi. Deməli, onlar tibbi müayinə göstərdəndən sonra 7 dənə yaralımız orada oldu, yarım saatdə 7 dənə yaralı verdik. Ancaq yenə də biz o yüksəlik vermirdik. Onlar bizə aşağıdan gəlib hücum eləyirdilər, 120 nəfər, 130 nəfər erməni vardı. Hücum eləyirdilər, biz onlara qarşılıq göstərdik, onlar geri çəkilirdilər. Yenə də biz o yaralı, həmən yaralılarla yenə də biz onlara o yüksəlik vermirdik ki, saxlayaq o yüksəliyi. Çünki canımız bahası olmasa o yüksəliyi biz saxlamalıyıq. Onları orada saxladıq. Hətta 2 saatdan sonra üçün hava qaralırdı. Komandir, mənim yanımdakı hansı olan komandir, əmir verdi ki, mən ki, get Camalı Şahini gətir. Mən getdim komandirin dalınca, getdim gördüm Şuralla komandir yəni özündədir, obsu qurub. Dövlət Bayov var bizdə komandir. Dövlət Bayovun yanındaydı, 4-cü qrupun komandiri idi. Həmən o Dövlət Bayov ona tibbi müayinə göstərmişdi, özünə gəlmişdi. Getdim ki, komandir, bəs yaxşısız Şuralla biraz ürək-dirək verdim ona orada belə elə ki, yəni lazımdır da, yəni insana motivasiya vermək lazımdır həmən o döyüşdə ki, yəni yaxşısı heç nəyiniz yoxdur Şuralla. Gətirdim qrupun yanına. Komandir özlə yaxşı idi, özünə gəlmişdi. Gətirdim qrupun yanına, gəldik qrupun yanına yerləşdik. Baxdı, gördü ki, bəs qrupda 7 nəfər yaralı var. Yəni biri gözündən, biri qulaqları partlamışdı, ayağına yaralanan var idi. Uşaqlara təxliyə çağırdı, biz gecə təxliyə gəlsin, bunları aparsın. Həmən günün gecəsi təxliyə gəldi, gecə saat 2-də təxliyə gəldi. Biz yavaş-yavaş başladıq təxliyə düşütməyə bunları. Həmən o yüksəlikdən yavaş-yavaş köməklə düşütdük bunları təxliyə aparsınlar. Hətta o təxliyə gələndə də
Bizdə üçüncü tabor var, komandir mayor idi, sağ olsun. Gəldi, çıxdı yanımıza. Yəni inanmırdı ki, biz orada sağ qalarıq. Yəni onlar aşağıdan görürlər ki, həmən yüksəli erməni dayanmadan minamyotdan vırırdı. Bizə dayan gəldi dedi ki, bəs yəni mən inanmadım. Siz burada salamat qalasınız beləncə. Yəni çox vururdular da buranı minamyotla. Həmən o komandir də sağ olsun, uşaqları göndərdi təxliyə. Biz qaldıq 4 nəfər həmən qrupdan. Bir PKŞ-nik, mən, iki dənə də komandir, həmən qrupdan da qalmışdı 12 nəfər. Biz qaldıq orada, 2 gündən sonra bizə təxliyə gələcəkdi. 2 gün qaldıq orada, oranı qoruduq. Oranı qoruduq, saxladıq, gecə pexota gəldi ora. Komandir ki, pexota gəlir, pexotanı yerləşdirin, siz davam edin. Gecə pexota gəldi, ora pexotanı yerləşdirdik, ora səngəllərimiz, öz səngəllərimizə yerləşdirdik, əlavə olaraq səngəl qazdırdıq və onlar təlimat keçdi ki, gündüz burada görüntü verməyin. Yəni qoruyun saxlayın, görüntü verməyin. Görüntü verəndə erməni görür, yüksəlikdə olur erməni. Həmən oranı minamyotla vururlar. Biz bunlara orada keçdik ki, görüntü verməyin, komandir əzadları, əsgərlərin üstündə oldu. Biz abratını qayıtdıq. Və qayıtdıq, təzədən biz özümüzə təminat yığdıq, yükümüzü öz adımızı yığdıq ki, başqa əməliyyatlara davam edək də. Biz sürətlə hərəkət edirdik, yəni bu döyüşdə sürətlə hərəkət edirdik. Və başqa rayonlardan başladıq əməliyyat eləməyə, başqa rayondan alaraq getməyə və sonda Şuşa şəhərini işitdik ki, bəs Şuşa şəhərinə girəcəyik. Komandirdən bizə əmr gəldi ki, bəs Şuşa əməliyyatına gedirsiniz.